Hoşogata General Hospital, Sultan İstirahat Merkezi, VIP Dental, Tuşlu Ailevi İstirahat Merkezi ve Kökle Sazı, Saz Evi takdim edir. Əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri Lider TV-də Xoş Ovqat. Xoş Ovqatda isə sənin ulduzun. Dünən verişimiz efirdə olmadı, amma bir çox insanlar söz nəsil mənasında darıxdılar. Zəhlər gəldi ki, Namiq müəllim, niyə sizə baxmırıq? Dedim, bu sabah baxarsınız inşallah. Lider. Yaşasın lider. Yaşasın Lider TV-nin bütün əməkdaşları. Lider hər zaman bizim Azərbaycan xalqına, incəsənətinə həmişə söz nəsil mənasında xidmət edilən bir kanaldır. Həmişə var olsun, bütün rəhbəri başda olmaqla bütün əməkdaşlar var olsunlar. Bugünsə çox hörmətli sənətkarlarımız yenə burada münsif kürsündə əyləşirlər. Xalq artistimiz, gözəl sənətkarımız Teymur Mustafayev. Alqışlayın. Hər vaxtınız xeyir, hörmətli Aşıq Namiq Fərhadoğlunun layihəsinə baxan tamaşaçılar, xalqımız, gələcək günlərimiz də uğurlu olsun inşallah. Hər vaxtınız xeyir, Afiq müəllim ansambuluz və bizim gənc, cavan iştirakçılar. Bu günləri səhər hörmətli Sabir müəllim, hörmətli Cavanşir müəllim bir efirlərin birində bir qiyamət qopardı Namiq Fərhadoğlu. Ona həsr olunmuşdu, düzdür. Əmin deyə də, nə olar? Öz efirlərimizdir də, əmin. ARB TV-də Nazlı xanımın verişində. Valla desin də. Dedim birdən... Yox, yox, deyəm. Öz respublikamız. Qardaş kanallarımızdır, fəhz. Özümüzə xidmət edirlər. Bizdə paxıllıq yox, dəmizən, deyək. ARB-də siz inanırsınız, Sabir müəllim, Cavanşir müəllim, orada bir dənə bəh-bəh mahnısını ifa elədi. Üstündən bir dənə Səid Rüstəmovun Həkim qızın mahnısın əsərin ifa elədi və üstdən də baş sarıteli ifa elədi. Ondan sonra müşayət elədi orada olanları. Sonra tək çıxdı xanəndəlik elədi. Əkşi, dedim day, bu nə oldu? Rahilə xanım, xoş gördük qızım. Gördüm ki, qiyamət elədi. Tək mikrofonla çıxıb xanəndə kimi. Sazzadı qoydu yerə. Hələ siz bunun oynamağı mən görməmişdim. Əmi, valla, oynamama gülürlər. Bir dənə oynamağı oynadı. Özlə o İlham Gelin dəstəsində orada. Çox gözəl onlarla ifadəsiz. Təbrik edirəm, uğurlar arzulayıram sizə. Öpürəm, əmi, var olun. Ümumiyyətcə, əmi, sizin özünüz də efirə üçün çox maraqlısınız. Efirə gəlir, bəzi adamlar var, elə bək ki, bu dəryada gəmsiz adı batıb. Olmur. Efirə gedəndə pozitiv olmalıdır. Efirə danışmalısan, deməlisən. Bax, Telli Borçalı niyə zaman çox sevir? Və Telli Borçalı çıxdığı verişlər reyting verir. Niyə? O, bir saçıqlardan fərqli olaraq, mənim Tellidən asılacağım yox, bir şeyim yox. Amma sadəcə olaraq Telli çıxan verişdə qaynır, deyir,
şiir deyir, oxuyur. Nə bilim, efirde şənləndirmək lazımdır. Verişin aparıcısından da çox şey asılıdır. Gözəl bir veriş oldu. Hətta mənim o uşaqlıq Qarabaş kəs. Dedilər, başqa bir aşıq Namiq də görüb. Mən dedim ki, yox, kimdir o? Dedim, Namiq mənə var, Namiq Qaraçuxuru var da. Başqa Namiq də mənəm. Sonra dedilər, yox, baxıq. Aşıq Namiq, o hansı ki 14 yaşımda oxudur Qarabağ şikayəsində verdilər, sağ olsunlar, onlara da təşəkkürümü bildirirəm. Mən retki verişlər olar ki, ora gedirəm, tam səmimi deyirəm, Sabir müəllim, niyə? Çünki bugünkü gündə hasta mənim 17 layihə müəllifiyəm, 1 il 9 aydır hər gün efir aparıram, 200-dən çox tələbələrim var. Hansı ki, bu gördüyüm işləri hasta bir savadsız aparıcının, nə bilim, savadsız layihə rəhbərinin, hasta kanalının reyting xətirinə mən istəmirəm ki, onu hansı ki, gündəmdən düşüm, hansı ki, belə deyək də, mənim gördüyüm işlərə bir xələl gətirsin. Ona görə hər zaman kimsə mənə dəvət edəndə deyirəm, gəlirəm, orada dil dönməz dedim, orada dodaq dönməz dedim, qoşma dedim, gərali dedim. Aşıq sənətindən danışdım, oxumaqdan danışdım. Bundan və digər aparıcılara da sual verirəm ki, efirə çıxanda ancaq bu sənətsi sağıranda Cavanşir müəllim gəlirsə, Rəhlə xanım, Sabir müəllim, Temir müəllim. Bunlara ancaq bunlardan sual verirəm. Bunun neçə uşağı var, nə bilim, neçə nəyi var, nə bilim, nəyi var. Bunlar lazım deyil. Belə, təşəkkürümü bildirəm əmi, öpürəm sizi. Xalq artistimiz, gözəl sənətkarımız. Mənim dostum, bal səsli sənətkar Sabir Əliyev. Buyur, tamaşaçılar, salamın. Çox sağ ol, çox sağ ol, Namiq müəllim. Təşəkkür edirəm, dostum. Mən öncə o sözü deyim ki, yeganə kanaldır ki, lider kanalı heç bir kanala paxıllıq eləmir. Bəli. Və hər bir burada gələn yeri düşəndə kanalların kim harada olub, onu da deyirlər. Bu da yaxşı eləyir, əcəb eləyir. Çünki heç bir kanaldan da geri qalan döyür deyə, qardaşı, niyə başqasına paxıllıq eləyim? Və kanallar Azərbaycanımızın paytaxtı Bakıdadır. Öz Azərbaycanımızın kanallarıdır. Heç paxıllıq olmaz, qardaş. Elə eləyirlər ki, elə bil, başqa al kanalıncı bunları tutub türməyə baxsın. Olmaz axı, qardaş. Hamısı xalqa qulluq eləyir, millətə qulluq eləyir. O yüzdən mən deyirəm, kimisə xoşuna gəlməz, məni söyər, danlayar. Amma elə etməyin. Hamımız Azərbaycan xalqına qulluq edirib, kanallar da o yüzdən, kanallar birinci yerdə. Lider kanalında, yeganə kanalı kimi həmişə görmüşəm ki, dəvət olunan başqa layihələr. Deyir, filan vaxtı Space deyidim, nəmin, Xəzər deyidim, orada. Amma başqalarında deyəm, mənim nöş demirsən, qardaş, nə var bəyəm burada? Bu belə, salamlayıram dəyərli tamaşaçılarımızı. Buradan başlayaraq, Namiq dostum, sağ ol deyirəm sənə yenə bir daha bu gəncləri, yeni yetmələri düzmüsən, maşallah, talantların, istedadların göstərir. Dəyərli millətimizi, dəyərli xalqımızı, dünyanın ən gözəl xalqı, ədəbərkanlı, namuslu, qeyrətli olan xalqı, Azərbaycan xalqımızı, bütün Azərbaycanımızı salamlayıram, elimizi, obamızı salamlayıram, şirkətin rəhbərliyinə sağ ol deyirəm, əməkdaşlarına sağ ol deyirəm, operatorlar burada hamısı bizi göstərir, dünyaya yayılır onların baxışı, səs rejissorumuzu, Zabir qardaşımızı, gözəllər gözəli, Afət xanımı salamlayıram, uğurlar arzu edirəm, hamıya can sağlığı arzu edirəm, eşq olsun. Sabir müəllim alqışdan, həmişə öz ambulansından, həmişə eyni qaydada, gözəl kameramanlar, rejissorlar, var olun, öpürəm, hər ikinizi öpürəm, Allah sizləri var eləsin, siz dövlətimizə xidmət eləmiş böyük sənətkarlarımızsınız. Çox təşəkkür edirəm. Bunu Lider TV-də görür, digər kanallarda görürlər və bəzi aparıcılar da var, onlar kanalların bəziləri sinifdə qalmış adamlardır. Bilsən niyə? Onlar bilmədilər ki, bu xalq artistini kim verir? Bu xalq artisti olan sənətkərə hörmətlə yanaşmalıdırlar. Bildiniz necədir? Niyə mən əməkdar artist ola bilmirəm? Olacaq mı? İnşallah gələcək qismət. Amma bunu dövlət verir. Ona görə adı alan sənətkərlərə də hər zaman hörmətlə yanaşmalıdırlar. Öpürəm sizi. Allah sizləri var eləsin. Mən xoşbəxtəm ki, siz kimi böyük sənətkərlər bizim hər həftənin iki günü qızıldan qiymətli vaxtınızı ayırıb gəlirsiniz buraya. Allah sizləri var eləsin. Yenə gözəl xanım, əməkdar artist, xanım xatın gözəl sənətkarımız, hər zaman öz səhnədə geyiminlə, ədəbinlə seçilən bir xanım, Rəhlə xanım Bəndəliyevə. Buyurun. Çox sağ ol, Namiq, çox sağ ol. Salamlayıram hər bir kəsi, bizi izləyirlər. Mən indi Türkan kəndindən gəlirəm bugün. Allah kisinlərimizi rəhmət eləsin. Bugün bizlərdə bayramdır da. Mən əzizlərimi ziyarətə getmişdim. Türkan cəmatına, hamısına sizə salamlar. Var olsunlar. Dedim, indi ora tələsirdim ona görə. Bütün Afiq qardaşımın ansamblı salamlayıram. Gözəl iştirakçılarımızı salamlayıram. Liderin başda rəhbəri olmağına bütün əməkdaşlarını salamlayıram. Allah sizi qorusun. Təşəkkür Rəhlə xanım, var olun, hər birinizi yenə o sözlər
Hər birinizin ayeti sizə də Cavanşir müəllimə də ki, siz var olun ki, bugünkü gündə bizim bu hansı ki milyonların izlədiyi Lider TV-də Xoş Ovqatda sənin ulduzun bu yeni yetmə gənclərə öz tövsiyələrinizi verirsiniz, onlara öz iradlarınızı bildirirsiniz. Ona görə onlar sizdən öyrəndilər ilə çimən qarşığı olaraq. Öpürəm sizi, var olun. Təşəkkür. Gözəl sənətkar, gözəl dostum, əməkdar artist, ilk dəfə Azərbaycan telemekanda Rolls-Royce sürən, dərdim adama qeyin. Hər evirə bir kostümla gələn. Dostum, niyə son vaxtlar kostüm giymirsən bizim evirə? Varlığına qədarlıq başa. Üzü yaza gedir. Lehti kostümüm yoxdur. Olmamış olmaz. Avtomobillər, bir də kostümlər heç vaxt sizdən əksik olmur. Bir də maşallah, brend, saatlar, üzü ilə. Maşallah olsun. Pis gözlər çıxsın. Bunların hamısı yaxşıdır. Lehti kostümü kostümlərin arasında yetib tapamadı. O da tələsirdi. Bəs gör, səmimi verişdir. Cavanşir müəllim gözəl insandır. Həqiqi gözəl insandır. Niyə? Cavanşir müəllim, üzr istəyirəm, çox üzr istəyirəm. Bəzi aparıcılar var, bəzi sərəslər var. Ona bir yumurvari zarafat edəndə bunun xətrinə dəyişinən belənsinədir. Təbii ki, siz böyük sənətkarsınız, mən də sarıyam, amma hansı ki bir qardaş oğlu, əmi kimi bir ünsiyyət var, ona görə biləm ki, sizdə bu gözəl alınır. Namlıqam, səmimiyyət olan yerdə hər şey gözəl görükür, hər şey gözəl alınır. Səmimiyyət var aranızda, dostluq var. Bilsən, səmiyyət təmizliyidir. Orijinallıq da belə deyilir. Nə var, odur. Bəli. Yoxsa biri gəlib, özün tutur, çəkir. Elə bir Himalay dağlarının başındadır. Təşəkkür, Cavanşir müəllim, buyurun. Bax, səhər baxdım mən ARB kanalında. Nazlı xanıma təşəkkür edirəm ki, belə sənətkarları qiymətləndirir. Dəvət ARB-nin rəhbəri sağ olsun. Və Həcı Namik də aşıq sənətində istedadının bir hissəsini, çünki vaxt orada qısadır, orada geniş vaxt yoxdur, hamı danışmalıdır, nəyisə təqdim eləməlidir. Bax, savadını, istedadını, biliyini, təcrübəni, dodaq dəyməz, müxəmməz, gəraylı, dil dönməz. Bilirsiniz, bunları mən görmüşəm, mən də aşıqlarla toya getmişəm, yəni uzun illərin təcrübəsi var. Ancaq bir şey var ki, elə əlinə saz alıb yanıq kərəm adama aşıq demək olmaz. Biz aşıq sənətinə yiyələnmək çox çətindir. Aşıq bizim bütün sahələrdən qabaqda olub. Sonradan mahnılar yaranıb, sonradan bu hələ nağıllar, zatlar var, onları demirəm. Ona görə də cavan olasan, subay olasan, bu qədər sənəti sevəsən, bu qədər sənətə... Nə olar ki, atası sənətkardır? O qədər atası sənətkar olub, özlərin arkamanlı oğlanlar var ki. Pis yola düşən uşaqlar var ki, yəni atasına hörmətlə yanaşmayan uşaqlar var ki, ancaq atasının sənətini davam etdirən oğul əsl atasının oğludur. Çox sağ ol, öpürəm səni, təbrik eləyirəm. Bilirsən nəyə görə deyirəm, Həzi Namik, sən liderdə sənin imkanların var, amma sən liderdə tələbələrini, şagirdlərini, uşaqları sonra yarışmanı təbliğ eləyirsən. Ancaq səni digər kanalda, sənin çağırında, sənin özünlə bağlı məsələlər olur. Valla bu kanalda mən tam səmi deyirəm, heç bir zaman mən sənətimi o qədər də göstərə bilmirəm. Niyə qədər 7 nəfər qonaq gəlir, 6 nəfər, heç bir dəqiqə if edəm ya if edəm. Bəli, bəli. Əslində, amma orada subut edirəm ki, mən bugünkü gündə bura mən aşıq kimi gəlmişəm. Mən də onu demək istədim ki, səhər baxdım, ləzzət aldım. Və digər aşıqlarımıza da mən burada müraciət edirəm ki, ora çıxanda 3 mahnı, 3 saz havası yerinə ikisini, birini çalsınlar. Amma məlumat versinlər. Məlumat versinlər. Elə orada hər şeyi toya hesablayıblar. Olmaz elə. Toy qutardı da. Da axır günlərdə də... İmhası haqqında, sənəti haqqında. Bəli, bəli. Bəli, bəli. Var olun, var olun əzizlərim, var olun. Siz kimi gözəl sənətkarlardan mən hər zaman xoşbəxt bir sənətçiyəm ki, hər zaman ölkənin ən gözəl sənətkarları, ən gözəl şovmenləri, ən gözəl aparcıları, xalq artistləri. Və bizim, mənim hər zaman xoşbəxtliyim ondan ibarət ki, siz kimi sənətkarlardan həmişə bəhrələnmişəm. Bütün konsertlərimdə, bütün arxiv var, Aşıq Adalətlə, Aşıq İsfəndiyərlə, nə bilim, bizim Şeyx Həbdil, Baba Vəziroğlu, bütün konsertlərimdə o tərbiyə sənətkarları həmişə başda eləşdirmişəm ki, çünki lazım olanda da deməyə hardasa sözümüz var. Həm də sizin o sənətə hörmətiniz deməkdir. Bəli. Sənəti mükəmməl öyrənməyiniz deməkdir. Ki, 5 dənə aşıq oturanda, Cavanşir müəllim demişkən, onların içində sən arxain sanki mən bu sənəti bilirəm və sənəti xırdalayaram. Bəli, sirrlərini xırdalayaram. Mən 11 il birinci sinifdə oxumuşam. Tam səmmi deyirəm. Mən heç bir universitet satı oxumamışam. Tam səmmi deyirəm. İstədə ona baxın. Niyə? Niyə sabır müəllim? Çünki mən etiraf edirəm. Bəli, mən çünki 4-cü sinifə qədər oxudum, sonra dedim ki, mən başqa işinə məşğul olaq istəyirəm. Mən kitablar oxudum, ondan sonra dastanlar oxudum, aşıq sənəti...
Mən özümü nə prokuror, nə rəis kimi görmədim. Mən özümü el aşığı kimi gördüm. Ona görə də deyir dad yarımçıq əlinə. Amma nə yaxşı eləmişsən onu eləmişsən. Prokuror rəis 30 il, 20 il. Amma aşıqa rəskər kimi bir sənətkar, Azaflı Mikail kimi bir sənətkar, aşıqa dələt kimi bir sənətkar, Nizami Gəncəvi kimi bir sənətkar min il keçsə də tarixə düşür. Ona görə biz də bir damcı bu sənətdən öyrənmişik. Nə xoş bizə. Öpürəm sizi, var olun. Bugün deyildə kimlərdir? Əməkdaşlar. Samirə xanım Səmə. Bax, gəl bura görüm. Bax, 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 görürsən. Bahar qızı da qəşəng geyinib. Şirin balamızdır. Sonra Aysur, bu da maşallah. Bu da həmişə olduğu kimi milli geyimdə. Sonra bir adım irəli. Bax, bax, görürsüz. Aşıq belə olar da. Milli geyimdə maşallah. Duruşa bax, papağa bax, xarapa bax. Allah səni qorusun. Sonra Asan gözüyüm. Qırmızı kalsıqda vurmuşsan, maşallah, gəlmişsən bura. Bəh, bəh, yaraşıq de, yaraşıq. Allah səni qorusun. Maşallah, çox düzdür. Hə, indi bunlardır. Səs faizləri necədir? Gəl bura, götmə. Gəl bura. Səs faizlərini de görüm, zəhmət olmasa. Kimlərə səs gəlir? Beləliklə, çox hörmətli musiqiçilərimiz. Afiq qardaşımız başda olmaqla, instrumental ansambl var onun dostlar. Bəli. Samirə Səmə 40% səs çoxluğu ilə öndədir. Samirə, səni təbrik edirəm, qızım. Sonra Eldan Tovuzlu 30% ilə. Bugün güzəşt olmayacaq, onu bilin. Yəni, çünki yarışma çox uzana bilməz. Akşin 28% ilə. Aysun İsmailova isə 2% ilə. Zəhmət olmasa, bunların valideynləri, qohumları, əqrəmləri Azərsel nümrəsindən 1 səs üçün 82-70-ə, 10 səs üçün 92-70-ə, 20 səs üçün 95-70-ə göndərin ki, sonra demən ki, niyə belə oldu. İndi götür mikrofonu. A, sən gözü yiyeyim. Mən də sən gözü yiyeyim. Reklamlar deyil. Reklamlar. Reklamlar. Aşıq Namiq Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Gümanə Mərdiyeva 3. Humay Kəlbiyeva 4. Yusif Ağdamlı 5. Samirə Səma 7. Xəyyam Qasımzadə 10. Aysu İsmailova 11. Hikmət Axstafalı 13. Elcan Tovuzlu 15. Mirhəsən Ağcavədli 16. Akşin Şəkili Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilərlər. Səs ver və xoş ovqatda sənin ulduzunu özün seç. General Hospitalın baş həkimi terapevt Rüstəm Mikayılov təbii üsulla müalicə metodlarından yararlanaraq pasiyentləri qəbuluna dəvət edir. Mən təbii üsullarla müalicəyə daha çox üstünlük verirəm. Bir sıra xəstəliklərin aradan qaldırılmasında həkim Rüstəm Mikayılovun xüsusi əməyi var. Ona görə ki, təbii üsul insan orqanizmində heç bir mənfi təsir eləmir. Çində xüsusi təlim keçən həkim 73 xəstəliyin iynəsiz, kimyəvi dərmanlarsız, əməliyyatsız şəfa tapmasına vasitəçilik edir. Qurbağa ilə müalicədir, zəli ilə müalicədir, buna daha çox üstünlük verəcəm. Əgər siz də təbii yolla müalicəni üstün tutursunuzsa, General Hospitala buyurun. Xəstələr nəinki Azərbaycandan, hətta xarici dövlətlərdən, Avropadan, Belçikadan, Hollandiyadan, Almaniyadan, Ankaradan, İstanbuldan çoxlu sayda xəstələrin gəlir. Verilişimizin layihə rəhbəri Aşıq Namiq Fərhadoğlu da məsləhət görür. Sizlərə mən tövsiyə edirəm ki, bizim Rüstəm doktorun, gözəl doktorumuzun bu təbii üsullarla olan müalicəsindən gəlin, hər biriniz yararlanın və ondan istifadə edin və sağlam yaşayın. General Hospital təbii yolla sağlamlığa aparan yol. Ünvan Qaraçuxur qəsəbəsi, Alcanov küçəsi 1, Turan Şadlıq sarayının arxası. Əlaqə telefonları 012 427 28 84 050 055 və 070 ilə 317 19 86. Sultan, rahatlıq və istirahətin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı və komfortlu Sultan istirahət kompleksi sizi sultanlara layiq istirahətin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar və türk istilik və qar otaqlarında bədəninizə təpər, ruhunuza dinclik gətirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məhsud dəqiqələri, ruhunuzun dinclik tapacağı Sultana buyurun. Fitness salında stres atın, VIP otaqda
keyfinizin sultanı olun. Ünvan Çobanzade Küçesi 15A. Telefonlar 012 520 1577 051 330 9001. Sultan, dincel ve rahatlan. Aşık Namik Fərhadoğlu'nun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057 133 33 43 055 210 40 05. Ünvan Mirəli Qaşqay küçəsi 44. Dostluq kinoteatrının arxası. Təşəkkürümü bildirəm Afiq qardaşımız rəhbəri altında Xoşovqat instrumental ansambl. Siz də bu gözəl ansambl el şənliklərinə, toylara, düğünlərə dəvət etmək istəyirsə, efir boyu əlaqə nömrə gedir 050 799 31 39. Hətta qarmon dəstəri almaq istəyirsə, Afiq qardaşımıza müraciət edə bilərsiniz. Yaxşı? Məkan var? Bəli, buyura bilərsiniz. Əziz dostlar, sənin ulduzun artıq yekunlaşır. 10 yarışmamızın seçimi gedir. Bir neçə artıq iştirakçılar var, çox hörmətli müsahiblərimiz. Amma istəyirəm ki, yaxşıları olsun da, yaxşıları. Burada dəfələrcə olub ki, bax elmədin, aşıq elmədin. Keçən dəfə SMS olmadı, 2 dəfə ona mən şans verdim burada. Yaxşı oxuyan olanda münsiflərimizdən elə 4 münsifimizdən 50-50 xalalandı elə burada qalma şansınız olur da. Valla. Ona görə gözəl səsi olan müğənnilərimiz, aşıqlarımız, musiqistlərimiz gəlin siz də qeydiyyatdan keçin, efir boyu əlaqə nömrəniz gedir. Gözəl muğam oxuyanlarımız, ən əxsus, gözəl aşıqlarımız, qara zurna, saz, tar, gitara, qarmon, klarnet, bədii qirayət, universal. Nəyə yaxşı bazarırsansa gəlib qoşula bilərsiniz. Dad yarım çıx əlindən. Bizə o adam var ki, bilmir o işlə məşğul olsun, bilmir bu işlə məşğul olsun, bir ondan olmasın. Belə, indi istərdim ki, bizim səs failinə görə Samirə Səma öndədir. Buyur qızım, səs də və tamaşaçılardan elə et ki, sən bugün düelimizi tərk etməsən. Bir də onu nəzərinizə satırım ki, büyük ki, düetçilərin kim qalacaqsa, onlar yarım finala vəsiqə alacaqlar. Ona görə biraz çevik olmaq lazımdır, səs demək lazımdır. Ekran qarşısında bizi izləyən tamaşaçıları, münsiflər heyətini, ansambl və Namiq müəllim sizi salamlayıram. Sizə və kanalın, lider kanalın rəhbərliyinə öz təşəkkürümü bildirəm ki, bizi efir məkanına çağırdır, siz bizə dəstək olursunuz. Və münsiflər də bir söz demək istəyirəm. Bugün bizə verəcəyiniz dəstək olmağınız gələcəkdə gələcək nəsillərə gedir. Burada bizə dəstək olmağınız, gələcəkdə kimsə baxacaq, misal üçün, onda da bir ruh olacaq, şeir yazacaq, mahnı oxuyacaq. Allah hər birinizə can sağlığı, uzun ömür versin, onlar da dəstək olasınız. Sən indidən özünü çox bilmiş, indidən özünü sığortalıysan ki, yəni mənə səs verin ki, gələcək nəsildə baxanda desin ki, bax, falan, amma əslində bağlı qızdır. Sizin o, hansı ki, bunlara verdiyiniz 50 xal, o SMS-dən bir, 5000 SMS-dən yüksəkdir. Bu yaxınlarda mən Zeynəb Xanlarova mənə söz deyədi, ha? Bilsən mənim üçün nə oldu? Elə bək ki, mənə bir xal qarşısını əvəz edir. Çünki zərgədində zərgər bilər. Bəli, bəli. İndi ona görə sizin o hansı ki, 50 xalınız bu bizim bu balamız üçün çox böyükdür. Nəinki bunun üçün, ha? Mən demirəm ona xal verin. Kimi istəyirsə, kimi bəyənirsə ona xal verin. Amma indi 50 xal gəlməsə də, gəlməsə də, sən ruhdan düşməyənə, sən olduğun kimdə inkişaf elə, maşallah. Əsas çıxmışıq, televizora o da. Bəli, çıxmışıq, siz artıq ay yarımdır buradasınız. Buyur, qızım. Əvvəlcə mən nənələrimi, Samirə nənəmi, Mahirə nənəmi, Zabil babamı salamlayıram. Onların üzərimdə əməyi var. Onlara çox sağ ol deyirəm. Talih dayımı, Abdüləzim dayımı, Vurğun dayımı, Xəyali xalamı və Nurxanım xalamı salamlayıram. Yardımlıdan sənə bir məktəb direktoru bugün mənə zəhvələşdir. Sonra Qəbələ rayonundan isə Əlifsət müəllimə öz təşəkkürlərimi bildirəm. Dəstəyinizi əsirgəməyin. Daha sonra isə mənim vali həmimə, ona da çox təşəkkür edirəm. Onun da əməyi böyüdü. Və nəhayət mənə əldə qələm tutmağa öyrədən ibtidai sinif müəllimə, Sənbər müəllimə və ayrıca da bibim. Onu buradan salamlayıram. Ona da öz təşəkkürlərimi bildirirəm. Hər kəs mənə dəstək olsun, dəstək olanlar dəstəklərini əsirgəməsinlər. Can, buyur qızım, buyur.
Buyur. Bugünkü şiirim Gönlünüzə sərbəstdir. Onun xatirəsinə həsr eləmişəm. Ey gözəl insan. Heydər adı həkk olub qulağımıza. Durub dur hər zaman dayağımızda. Yaxşı ki var idin sən bu həyatda. Ruhun şad olsun, ey gözəl insan. Attığın uğurlar ölçüyə gəlməz. Etdiyin yaxşılığın sayı bilinməz. Min heydər gəlsə də yerin görünər. Ruhun şad olsun, ey gözəl insan. Tarixə qardaşsan, zamana yoldaş. Neçə məzlumlara olmuşsan sirdaş. Yoxsula əl tutub olmuşsan qardaş. Ruhun şad olsun, ey gözəl insan. Fəxrimiz, adımız, qürurumuzsan. Dilimiz, dinimiz, vüqarımızsan. Hər zaman, hər yerdə dayağımızsan. Ruhun şad olsun, ey gözəl insan. Ruhun şad olsun, ey gözəl insan. Doğrudan da Heydər Əliyev kiçiklə kiçik, böylə böyük, varlığıyla varlığı, çasımla çasım olan bir insan idi. Burdan onun ruhu qarşısında baş əyirəm. Və yaxşı ki, bizim onun kimi bir ümumili liderimiz olub. Biz sizinlə fəxr etmişik. Vətənpərvər şeir bilirsən, vətənpərvər şeir, qızım? Xeyr, hələ ki, yazmamışam. Yazmamışam? Ana haqda şeir bilsən? Bəli, yazmışam, amma xeyir yadımda deyil. Yadında, bu şeir yadımda deyil. Bir dəfə ana haqda yazmışam şeirimi. Yadında deyil. Uğurlar sənə qızım, uğurlar. Gözəl misraları idi, gözəl sözü idi. 13 yaşında bir qız ulu öndərimizi şeirində belə vəsm edib. Bu da çox gözəldir. Sağ ol qızım, ürəyinə sağlıq. İndi kim öndədir ki, mən söz verək əzizim? Elcan, aşıq Elcan Tovuzlu, gəl. Tovuza salamlar olsun. Gözəl Tovuz. Sevirəm də bu, mən Tovuz. Çünki orada bizim böyük üstadımız Hüseyin Bozarqanlı olub, orada Mikail Azaflı olub, orada Aşıq İmran olub, Əkbər olub, Aşıq Mahmud olub, orada Əlxan Niftəliyev bir çox böyük sənətkarlarımız Tovuzda olub, ona görə Tovuz mahalını çox sevirəm. Aşıq Xanlar olub, Azər Xanlar oğlu olub, Aşıq Zülfiyə, bir çoxları, buyur. Çox sağ olun, Namiq müəllim. Mən əvvəla Namiq müəllim, sizi və dəyərli müəllimlərimizi və gözəl ansamblımı salamlayıram. Mən əvvəla sizə təşəkkür etmək istəyirəm ki, bizim kimi gənclər televizor məkanına çıxarsınız, bizə dəstək olursunuz. Onun üçün sizə uzun ömür, can sağlığı arzu edirəm. Mən qohumlarıma səsləyirəm. Oxuduğum Süleyman Əsgərov adına bir uşaq inzibati məktəbinin direktoru Vaqif müəllim başda olmaqla Zavuçlar İlham müəllim və Mirvar müəllimi salamlayıram və onlardan səs gözləyirəm. Mən bütün Azərbaycan xalqından səs gözləyirəm. Qohumlarımdan, babalarımdan, dayılarımdan, hər kəsdən səs gözləyirəm. Bu qədər. Buyur, nə oxuyasan? Qəhrəmanı başlayın. Qəhrəman oğlanlara qəhrəmanı ifa edirlər. Qəhrəmanı klassik havalarımızdandır. Onu bir dəfə bizim Aşıq Əli Vüqarıoğlu da burada ifa etmişdi, mən oxudum. O mahnıda gözəl bir klassik havalarımızdan biridir. Gəl meydana. Gəl görək Aşıq. Gəl görək bizim bu aşıq. Bu aşıqdır da, bu aşıqdır. Saç salır, saç salır, oxuyur, şeir deyir. Özü də nənəsi babası da gəlib burada dayanıb, orada deyir, maşallah olsun, ha, buna mən dəstəyəm. Ha, nənəsi babası? Dənə babanın adı nədir? Babam Əmirxan babadır, bir Ələddin babadır, bir də Mehbar Ənəmdir. Var olsunlar, buyur, bak, görürsən də. Buyur.
baharım, Quba'da çiçeğim, çepezdə qarım. Oxudun ama zilini düz oxumadın. Niyə? Çünki burada aşıqlar, aşıqlar deyirlər, mən deməliyəm. Mahnı zilini sal. Bu mahnı zilini sal. Sal görüm zilini sal. Bəzəsi süfrəni lənkaran çayan belə bir diyarı harda var payı, aleylam, aleylam, sonam aleylam, balam aleylam, canana yöldüm. Əşverdi yer tezge, lifti baharı, her zaman baharı, Azerbaycanım. Alayla, balam alayla, alayla, senam alayla, alayla, sonam alayla. Təbii ki, sən gəncsən, gəncsən, amma bir müəllim kimi mən də bir aşıq sənətinin ən pik zirvəsində dayanan bir insan kimi, tənqidçi bir aşıq ki, mənə xüsusda, bunu mən sənə deməsəm olmazdı. Sən 13 yaşın var, 13 yaşında sənin tayların gedir, nə bilim, o, səni deyirlər, məni deyirlər, sarılar, amma sən sağ ol ki, bunu da vurğuluyuram, sən bizim klasik havalarımızdan qəhrəman havasını, heç onun aşıqlarını çox oxumurlar. Ancaq bir, iki, üç mahnı var, toy mahnıları, onları oxuyurlar, amma sən bu mahnı üst tutmuşsan, amma onun o zilini də düzgün oxusaydın, daha yaxşı idi. Yeri gəl, var ol, ged əmini yanına. Elcan. Sən ki o Azərbaycan adını tutursan ha. Bax, əmindən sənə 10 puan gəldi. 10 xal gəldi. Əllər çalağını alqışlayan Elcanı. Təşəkkürüm bildirirəm. Həcan abi, səhər mən deyən sözə gəlirəm, fikirə gəlirəm. Rusiyada dinləyirlər bizi. Seyiddir, onun qudası qəribdir. Oturublar televiziya qarşısında deyə. Mənə indi mesaj yazıblar. İndi xəlvətçi oxuya bildim. Bəli. Sənə salamlarını göndərirlər. Biz də salam deyirik. Bayramlarınız mübarək olsun. Biz də salam, bayramlarınız mübarək olsun. Və dedilər ki, səhərdə baxmışıq. Allahın dostu, nə deyiblər, onu deyirəm. Dedilər ki, reklam fasiləsində Həcı Namikin üzündən öpərsən. Var olsun. Öpmüşsən, varam. Öpürəm. Koronavirus var deyən ona görə əziz tamaşaçılar, çox öpmürük biz. Amma tövb qürbətdə yaşayan o insanları, onların ürəyi bizimlə döyünür. Onların hər kəsin qarşıdan gələn bayramlarını təbrik edirəm. Mən Axsuda Cavanşir müəllim deyən o insanların hər kəsin bayramını təbrik edirəm. Seyidləri, Seyid Qərib. Təşəkkürüm bildirəm. Və aşıq bir dostumuz var, Azər Fərmalı oğlu. Çəkib şəkin atıb ki, bax, sizə baxıram. Çox hörmətli deyirsən başda olmaqla bütün müslərimizi salamlayıram. Sağ ol Azər, Azər Fərmalı oğlu. Biz də səni salamlayırıq, təşəkkürüm bildirəm. Rəhli xanım da salamlayacaq. Qardaşdır, qardaş. Təşəkkürüm bildirəm. Salamlar olsun. Kimə söz verək indi? Səs faizlərində dəyişiklik var. Səs faizlərində hələ ki dəyişikliklər yoxdur. Düz bir dəyişiklik var. Akşin şəkili gəl meydana. Get sazı qoş, sonra gəl. Get sazı qoş, gəl. Əziz dostlar, sənin ulduzun 10 yarışmamızın sesimi gedir. Gözəl səs olan müğənnilərimiz varsa, efir boyu bizim əlaqə nümrələrimiz gedir. Gəlin, qeydiyyatdan keçin. Valla görürsünüz, belə bir səmimi bir veriliş heç bir kanalda yoxdur. Belə, siz ən əxsus, sizə yenə deyirəm ki, siz sevinəsiniz ki, bir 20 ildən, 30 ildən sonra, hələ indi bunu dərk etməzsiniz. Siz Teymur Mustafayev görürsünüz. Siz Sabir Əliyev görürsünüz. Rəhlə xanım, Cavanşir müəllim, belə böyük sənətkarlardan sözün əsli mənasında onların qarşısında oxuyursunuz, onlardan xal alırsınız, onlar sizə tövsiyəsini edirlər. Bu da məncə daha gözəldir. A, sən gözü yiyin, buyur. Hər birinizi salamlayıram, motifləri, motifləri salamlayıram, Namiq müəllim, sizi salamlayıram.
Mən xalqımızdan Şəstən Başönü kəndindən səs istəyirəm. Üstədə biraz danış, biraz o ləhcə ilə danışayım, xoşum gəlir ləhcə ilə, şəkil ləhcə ilə danışanda, danış görüm. Mən babalarım Niyazi və Kamildən səs istəyirəm. Və qohumlarımdan. Müraciət elə, deyin, Asin gözüzüyü, belə olmaz axı, bax sondasan. Asin gözüzüyü, belə olmaz axı, səs ötürün. Səs verin, səs ötürün. Buyur Asin, buyur. Təşəkkür, Allah Aşıq Şakir Hacıyevə rəhmət eləsin. Kürdəmirdən Aşıq Şakir bu havanın peçəsini vurur. O qədər gözəl oxuyub ki, Şakir... Çox irəliləyiş var, bax. Kökürüz Hacıyevə. Şıx tənənlər çalmış keçən dəfə, elə yaxşı çalmamışdan. Bunu çox gözəl çalmış. Çox, çox gözəl. Bəli, bu bizim Kökürüz Hacıyevinin... Yelməli gözümüş, sən demə. Çox gözəldir, təbrik eləyirəm. Təşəkkürümü bildirəm, bu bizim Kökürə Saz evinin üzvüdür, çox hürmətli münsiflərimiz. Bunu öyrədirəm, bunu da timsalında yenə deyirəm, əziz dostlar. Bizim bu 1 il 9 aydır, maşallah olsun, 2 il az qalıb, bu veriş yayımlanır. Elə birbaşa verişin sponsoru. Bəli, mən tələbəmdə öyrədirəm. Çox irəliləşi var. Yəni, keçən də bir gələndə... Sən sağ ol. Çalışırıq da, çalışdığımız qədər istəyirik ki, bizim bu gənclər hasta bir sənət öyrənsinlər, lazımsız işlərlə məşğul olmasınlar, əllərində olmasa bir sənət olsun ki, bəzi iştirakçılar var, valideynləri gəlir, deyirəm, baxa bala, sənin atan ustad, fəhlədir. Nə olur ki, hamısı fəhlədir. Hər kəs öz sənətinin fəhləsidir. Gedir bir gün axşama qədər işləyir, 10 mat, 15 mat, Navastroykanın üstünə sıxır, ya qismət, oradan ya yerə düşdü, ya düşməz. Amma sən bugünkü gün, sağ salama çıxdı, ya sağ çıxmadı da, çətin bir işdir. Amma sən bugünkü gündə bu sənətlə məşğul olub, ən azından yaxşı öyrənib, gedib bir şadlıq evində otursan, ən azından bir 30 mat, 40 mat, 50 mat sən evinə çörək pul aparasın da, özə bizə necə, hörmətlə, buradan oturma, oradan otur, buradan oturma, yəni hörmətlə, ən azından bir sənətçi kimi deyəcəklər, ya bu aşıqdır, ya qarmon ifaçısıdır, ya oxuyandır. Ona görə hər zaman deyirəm ki... Bədə musiqiçilər deyildi, başqa rayonun musiqiçiləri idi. Yox, adı deyilməm səni. Hər
belə deyək də, qoyun mən bunu deyim. Buyur əzim. Hər pis ifaçı onu öz üzərinə götürə bilər ki, Namin Bəllin bizi deyil. Bəli. Hər pis musiqisi onu götürə bilər. Amma sən ad demirsən. Musiqisi gərək fəal olsun, diqqətli olsun, ayıq olsun, sayıq olsun. Səs rejissoru, kameraman da həmçinin. Bəli, çox, çox, çox. Rejissor da, aşıq da, hər kəs. Qardaşım deyil. Bir tərəfdən düzdür, bir tərəfdən də hər bir pis ifaçı özün pis ifaçı kimi qəbul eləmir. Deyil, məndə yaxşı yoxdur. Deyil, məndə yaxşı yoxdur. İndi dərd orasıdır ki, o bilsə ki, pis ifaçıdır. Cavanşir müəllim, inan valla bilirlər onlar. İnan, özləri özü. Sadəcə olaraq bayırda, başqa yerdə onlar onu pürüzə verirlər. Amma bilirlər ki, bu adam ifaçı döyür. Təşəkkürümü bildirəm. Var ol, Akşi, gözəl ifa idi. Aysun. Aysun. Aysu, Aysu. Həmişə Aysun deyirəm buna. Aysu. Aysu İsmailova, səslərdə dəyişiklik var əzim. Ver ekrana baxaq görə nə dəyişiklik var. Qırx faizlə Səma yenə öndədir, Elcan 29%, Akşin şəkili 26%, Aysun 5%, 2% idi, indi oldu 5%, buyur. Namiq müəllim, ilk öncə sizə təşəkkürümü bildirəm ki, bizə dəstək olursunuz. Tamaşaçılarımızı salamlayıram, müsiflərimizi salamlayıram. Başda Avik müəllim olmaqla Xoşovqat ansamblını salamlayıram. Atana diyarım, Göyçaydan dəstək gözləyirəm. Vahid müəllimdən dəstək gözləyirəm, Ətraf müəllimdən dəstək gözləyirəm. Ümumiyyətlə, mənim şehrim bəyindən bütün Azərbaycanımdan dəstək gözləyirəm. Buyur, buyur qızım, buyur. Buyur. Vahid Aslan. Uvertura. Eşit məni, ey türk oğlu, səndən keçir haqqın yolu. Eşit məni, ey türk qızı, sənsən haqqın dan ulduzu. Eşit məni, ey türk anam, ulu babam, tarix yolu, cəsarətlə, şərafətlə dolu babam. Eşit məni, yüz bədəndə bir ruh kimi, yüz bədəndə bir ruh kimi yaşayan cəsarət bizik. Çətin gündə yumruq kimi sıx birləşən millət bizik. Ayrılıqdır düşmənimiz, bir olanda yenilməzik. Qorqud odlu, Tomris adlı, Babək adlı qeyrət bizik. Ayrılıqdır düşmənimiz, bir olanda yenilməzik. Ey türk qızı, ey türk oğlu, ey türk anam, eşit məni, eşit məni, eşit məni. Təşəkkür, təşəkkür. Gözəl idi, məncə gözəldi, çox yaxşıdır və millim, həmişə vətənpərvər ruhda şeirlər deyir. İnanın, mən bu yaşda Əminə Yusuf qızını, elə bilirəm ki, Əminə Yusuf qızıdır bu gələcəyin. Həqiqətən belə olacaq. İnşallah. Çünki bu xanımda duyan ürək var, his var. Şeir, bəli, bəli. Mənasını başa düşür. Yox, dediyi sözün şeiri gəlmir. Ona görə doğrudur ki, mən bilirəm də deyir ki, ay Azərbaycan xalqı. Bu gözəllikdə bu. Çox gözəl bu qızım, çox gözəl, əla. Mən bir şey arzulayıram. Anası da oradan kövrəlir. Niyə kövrəlir sabahlı? Kövrəlməyin. İndi daha kövrəlməyin yeri yox. Düzəl kəsəbəli deyib. Valla bu yarışmadır. Gözəldi, gözəl dedi. Özü də gözəl balamızdır. Allah saxlasın. Vətənpərvər xanımdır. Nə olar? Xanım olanda vətəni yükü xanımların da çiynində gedir. Bəli. Vətən qədri bilən xanımların da çiynində gedir. Bəli. Bu da belə gözəl xanımlardan olacaq inşallah. Artıq vətənin qeydinə qalan bir xanımdır. Vətənin namusun, qeyrətin çəkən balalardandır. Alqış, eşq olsun gözəl balalar. Var olsunlar. Valla analarımızı mən əllərindən öpürəm. Mübariz kimi oğlu doğan anadır. Bəli. Fərid kimi oğlu doğan anadır. Bizim yüzlərlə, minlərlə qəhrəmanlarımız var, igidlərimiz var, Qarabağ döyüşlərində, nə bilim, bu Lələb Təpədə, bir çox. Onların hamısını kim doğub? Ana doğub. Ona görə öpürəm analarımızın əllərindən, Allah onları qorusun. Əsr Azərbaycan xanımları, əsr Azərbaycan anaları. Və sənə də uğurlar qızım, təşəkkürümü bildirirəm. Dəyişiklik var, Zabir, əməkdaşımız. Əməkdaşlar daha doğrusu. Biraz varsa gəlsin ekrana baxaq, görək nə dəyişikliklər var. Bugün nəticələri tez-tez deyirəm ki, görək bu iştirakçılardan kim. Bu iştirakçılarda görə kim yarım finala vəsiqə alacaqlar. Ona görə bunu mən hər zaman deyirəm. Sizə danışıb kimdən? Doktordan. Doktor Rüstəmdən.
Biri var idi, biri yok idi. Qaraçuxurda bir hospital var idi. Dastan gəlsin də hospital deyirəmsə yaxdı əməkdaşlar gəlsin əlaqə nömrəli. Hə bu deməli bu bizim bu doktorumuz Rüstəm doktor kimdə ki zob varsa zob onun əlaqə nömrələri gəlsin. Zob varsa onda nə bilim qanda laxtalanma varsa qurbağa ilə zəli ilə tam səmimi deyirəm. Mən onları hospitala getməndə darıxıram. Gündüz vaxtım olmur. Axşam saat 10-da da toydan zaten çıxanda bir sual verim mi sizə? Onlar bu yerdə. Buyurun, buyurun. Bu yaz qabağı alerjiyə gəlir. Cəmaat çoxusu görsən alerjiyədə şikayətlənir. O doktorda elə əlac var mı? O doktor ancaq təbii üsullarla müalicə edir və ora həkimlər də tələb olunur. Ona sual verəsən də çox adamda olur. Yaz gələndə alerji olur. Və görsəm hamı təsdiq eləyir. Belə bir hal var. Elə bir şey olsa... Onda sahə deyil, amma orada həkimlər var, yəqin ki, onlar bilərlər. Onu danışanda soruşarsan. Gözüm üstə, efir boyda əlaqə nömrələri gedir. Doktorun, siz də müraciət edə bilərsiniz. Tam səmimi deyirəm, əziz dostlar. Məndə boğazda zob var idi. Əsəbləşirdim həməşə. İndi görürsünüz, neçə vaxt əsəblərim də sakitləşib. Maşallah, maşallah, maşallah. Hə, bu əməkdaşlar da görür, deyir ki, bax, sən namik indi. Dəli namik yox, ağalı namik olmuşsan. Loridin də deysək, hə, o zob başlayan zaman insan əsəb keçirir. Siz də gedin, gözəl qurbağalardır. Bəh, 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 qoyursan bura. Hələ doktora deyirəm ki, bəlkə bunu kebab eləyək bir yerdə. Bu da deyir, pis olmaz. Amin, pis adamla dostluq eləməkdənsə qurbağa ilə dostluq eləmək yaxşı. İndi müğəllərdən kim idi? Mənə dedi ki, indi gərək gedək ora. Hamı deyəcək ki, namıqın səsi yaxşı çıxdı, biz də gedək ora. Həkimi yanına. Təbii ki, mən həkimə demişəm ki, həkim, 16 siyasını gedirəm. 30-da tam zob aradan götürməli. Daha həmən o qalxan var. Demişəm, xoşbəxtlikdən bu getdisə, sağaldımsa, sən hər dəfə tərifləyəcəm. Vay o günə ki, birdən o xeyir olma, onda mən biləm da nə deyəcəm. Ceyran xanım var, deyir ki, Namik ürəkdir. Biraz dili biraz acıdır, Ceyran xanım. DTV-də işləyən xanım var, Ağdamlı. Sağ olsun. Ürəkdir, deyir, onun ürəyindən yoxdur. Var olsun, həməşə, o adamlardan özünüzü qoruyun ki, o yalandan Məlikə donuna giririk. Bəli, bəli, ən çətin adam. Dili acı olan adamlardan, sözü qırmızı deyən adamlardan, mərdi, mədani insanlardan heç bir zaman ziyan gəlməz, bunu bilin. Mən hər zaman söz üzümə deyirəm. Deyirəm ki, məsələn, səndən xoşum gəlmir, ay filan kəs, ay Məmməd Həsən. Yoxsa yalanım, mən də xoşum gəlir ki, mənim də səhvim mənə deyin ki, təbii ki, mən ideal insan deyirəm ki, mən əstağfurullah, imam peyğəmbər deyiləm. Mənim də o qədər səhvlərim var ki, amma onu mənə deyəndə mən bir nəticə çıxardıram. Gəlsin ekrana görək nəticələr, əzim Zabir bəy. Samirə geç-gedə gerilirsən, bala. 37% hələ ki öndəsən. Elcan 35% artdı və Akşin 23%, Aysun isə 5%. İndi həftəmizin lider iştirakçı kimdir? Reklamdır, yaxşı. Reklamlardan sonra Mirəsəni dinləyərik. Reklamlar. Aşıq Namik Fərhadoğlunun Xoş Ovqatda Sənin Ulduzun televiziya musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Gümanə Mərdiyeva 3. Humay Kəlbiyeva 4. Yusif Ağdamlı 5. Samirə Səma 7. Xəyyam Qasımzadə 10. Aysu İsmailova 11. Hikmət Axstafalı 13. Elcan Tuluzlu 15. Mirhəsən Ağcıvədili 16. Akşin Şəkili Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilərlər. Səs ver və xoş ovqatda sənin ulduzunu özün seç. Şovqatda sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Yaşa səni, ana vətən! Ölkənin görkəmli sənətkarlarının münsib kürsüsündə əyləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzu edirəm oğlum. Bunlar ulduzdur Namik müəllim. Yaxşı ifa elədin. Sizə təşəkkürümü bildirirəm. Aşıq Namik Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 050-733-3343, 055-210-4005 nömrəsi ilə əlaqə saxlayın.
Təşəkkür Xoşovqat Instrumental Ansambl, Bədii Rəhbər Afiq Qızıl Barmaq. Gözəldir. Rafiqin seyyahı gözəldir. Hər biri. Ayrıqda gözəldir. Təşəkkürümü bildirirəm. Versin səs rejissorumuz sağ olsun. İndi söz verək kimə? Həftəmizin lideri Mir Həsən Ağza Bədili. Keçən həftə Ağza Bədili toydaydım. Nə oturana yer verdi, nə durana yer verdi. O qədər gözəl bunun oynamağı var. Bəh, bəh, bəh. Çox sağ ol. Sən gəkdə arşın malalanda Əsgər bəy oxşuyur. Maşallah. Yaxşı adam. Özə deyəsən dayanır həmişə Gülçöhrənin yanında. Bu axırın Allah xeyir eləsin. Yaxşıdır. Axırı toy olacaq da, nə olacaq ki? Əladır. Buyur əziz. Hamınızı salamlayıram Namiq müəllimimizi, müsiflərimizi, ansamblı. Ekran qarşısında əyləşən tamaşaçılarımızı salamlayıram. Ramiz əmmi salamlayıram, Mürsəl əmmi salamlayıram, Vəli əmmi, Fazil dayımı salamlayıram, Azər dayımı salamlayıram, Rəşad əmmi, bibilərim, xalalarım, hamınızı salamlayıram, əmlərim. Təşəkkür edirəm. Atan, anam, əmmi. Atam, anam, bəli, mənim atam. Onlara, o salamı salamlamaq mədəni şəkildə deyəsə, yəni o deməkdir ki, bərabərdir, SMS göndərin, onu deyək. Yox, bunun SMS-i yaxşıdır. Mən bunların şəxsən rayonda bir erşənliyində idim, bunların ailəsi ilə tanış oldum. Söz nəsil mənasında çox ziyalı bir ailələri var, çox qonaqpərvər, tam səmmi deyirəm Allahımız haqqı, yəni bunun bir Azər dayısı var. O qədər gözəl insandır ki, salamlayıram. Hətta dayısının dayısı var, dayısının dayısı. Ərşad dayı. Ərşad dayı. Ərşad Hə, işte, demə deyirəm də, deyir ki, ay şürüyə, al giyəsən, yaman gözə gəlməyəsən. Sonra? Bir deyənə beş deyəsən, arxanda bir dayın olsa. Sən bəlasan, bəla, buyur bana. Onda da, mavi boncuk kimdeyse, benim gönlüm ondadır, ay onda.
davulda sırlanır, son davulda anlanır. Mavi boncuk kimdeyse benim gönlüm ondadır. Dünyada sevgi büyük ihtiyaç, herkes sevmeye sevilmeye muhtaç. Şu dünyada sevgi büyük ihtiyaç, herkes sevmeye sevilmeye muhtaç. Herkesle dostu, herkesle arkadaş, ömrümüz geçiyor bak yavaş yavaş. Herkesle dostu, herkesle arkadaş, ömrümüz geçiyor bak yavaş yavaş. Onda bunda şundadır, şunda bunda ondadır. Mavi boncuk kimdeyse benim gönlüm ondadır. Onda bunda şundadır, şunda bunda ondadır. Mavi boncuk kimdeyse benim gönlüm ondadır. Çok sağ ol. Böyle. Mürasan. Sen həmişə deyəsən, güləsən. Ay cana, kafiyyə uyğun gəl. Qardaş sən ədib bilməyəsən. Ustadımız Aşıq Fərhad sizləri hər birinizi salamlayır. Ustad, var ol bizə. Aşıq Fərhad mənim yel çərşəbəmi təbrik edir. Aşıq Fərhad ki, dağlar oğlu deyil, maşallah. Dağlar oğlu. Bütün dağlar oğlu, Gədəbəylərin hamısı, nə qədər sənətkarlar, musiqiçilər var, hamısı mənə təbrik edir. Həm 8 martıma, həm çərşəbəmi, hər birinə. Habil Şınıqlı başdurmaqla, Azər, Ramin, hər birinə can sağlığı. Gəl, ən başda həftəmizin lider iştirak. Təşəkkür Rəhlə xanım, həftəmizin lider iştirakçısı. Bunu da dinləyək, çünki sonra vaxt azalır. Namiq müəllim, ilk özə sizi salamlayıram ki, bizim kimi özlərin minnətdarlığımı bildirəm və salamlayıram ki, bizim kimi gənclərə dəstək olursunuz. Dəyərli müslər heyətini salamlayıram və ansambl heyətini salamlayıram. Əmlərimdən, dayalarımdan, mənim mahnılarımı bəyənən bütün azərbaycanlılardan səs gözləyirəm. Buyur əzizim, buyur. İndi mənə deyirlər ki, lideri uğrunda, deyirlərdən də özüm görürəm də. Özüm baxıram, hələlik lideri uğrunda yenə Mir Həsən və sən yarışırsan. Yəni, belə gəlsəz elə yaxşıdır, əladır. Çox hörmətli müziklərimiz, belə siz xayiş edirəm, diqqətsiz olun. Danışan zaman pad muzika danışmayayım. Yaxşı, buyurun. Buyurun. Aşk.
ilk dəfə Xan Şunusku oxuyub. Böyük Qarabağımızın böyük xanəndəsi. Bəli. Ondan sonra da əmin oxuyub. Can əmi. Üçüncü adam sənsən, maşallah. Ay can, ay can. Qəti qorxusu yoxdur. Canım ay əmi. Canım ay əmi. Özü də əmi maşallah necə oxuyub onu. Əmi gözəl oxuyub. Əmi oxuduq mağalar. Güzel seçdimi sən? Bəli, bəli. Baldı, bal. Əmi onu oxuya bilərdi. Haşım Seygahda da. Mirzə Hüseyin Seygahında da oxuya bilərdi. Lakin şirin alınsın deyə xırdalığı yerində eləyə bilsin deyə boğaz rahat işləsin. Əmi oxuyub onu mi seygahında. Yəni orta seygahda. Sən də bunu gözəl balam bir ton aşağı oxusaydın, sən o qəşəy xırdalığı rahatca, gözəlcə yerinə yetirərdin. Gözəl səsin var. Səsin ahəngi gözəl. Sabir müəllim, belə mahnılar oxuyanda necə gözəldir. Avazı gözəl, mənə zövq verir, ləzzət verir. Bircə o şeyləri həmişə hər bir müğənni yanında saxlasın. Bir ton, yarım ton, bəm oxusun ki, rahat xırdalıq eləyə biləsən. Oldu, 50 xal. Yadında qalsın. 50 xal, kimə gəlir? İştirakçıdır bu. Bəli. İştirakçıdır. Yox, bu həftəmizin lideridir, yox. Bu həftəmizin lideridir. 50 xal. 50 xal. 50 xal. Mən demək olar ki, bütün iştirakçılara... 8 dəqiqə vaxtımız qalıb, 8 dəqiqədən sonra... Çatacaq. Bunu yarım pərdə, yarım kuplet oxusa olar. Yox, vaxtımız azdır. Çox xahiş edirəm. Çox xahiş edirəm. Çağışır müəllim, çox söz istəyirəm. Çünki nəticəni deməliyik, qurban sizə. Əmi balası bildi, özü bildi. Müəllimi də bilib, qulağı sizə yaqın. Onu verişdən sonra oxuyaq, yoxlarıq. Bəli. Bəli. Əmi, de. Gələcəyin Sabir müəllim, Cavanşir müəllim, Rəhilə xanım, Namiq müəllim, gələcəyin mirvari dilbazı kimdir? Samirə xanımdır. Əmisindən ona 50 xal. 50 xal gəldi, xalq artistimiz Temur Mustafayevdən kimə gəldi? Kimə gəldi? Əməkdaşlar, kameraman. Məni göstərin, mən danışıram. Ya, sinifdə bu rejissor ilə dəyişmək lazımdır, düz deyirsiniz. Kameraman da rejissordur. Bəli, 50 xal gəldi, 50 xal gəldi bizim xalq artistimizdən Samirə Səma. Buyurun. Bəli. Bəli, çox gözəldir. Hamısı iştirakçılarımız gözəl. Maşallah, səsləri, istedadları əla. Sağ olsun onları saxlayan, verilişdə saxlayan SMS-çiləri, əmiləri, dayıları, xalaları, bibləri. Bu öz yerində. Və 50 xal mən bu günləri genə də Neftçalamıza göndərəcəm. Zamanəmizin Məleykə Əsədovası. Elə Məleykə xanım da o tərəfdəndir. Deyə gəli balaca Məleykə. Yəni bu gözəl balanı kimə bənzəsin? Əmi uyğun gəlir. İstedadlıdır. O gözəl şeir dedi. Şeirə görə mən o gözəl 50 xalı göndərirəm. Neftçalanın yolu da gözəl. Gedir Neftçalıya. Samirə xanım da adı, bəli. Samirə Səma, bəli, bəli, bəli. 50 xalda xalq artistimizdən Samirə Səma gəldi. 100 xal Samirə Səmanın var. Buyurun, digər müsiflərimiz, Rəhilə xanım. Hər birinə uğurlar arzulayıram. Mən ilk gündən Aysu balam valeh eləyib. Mən də 50 xalımı Aysu balama verirəm. Xalda Aysu'ya gəldi. Deməli, Aysu'nun səs faizindən biraz artırın. 50 xal müsifimiz verib. 5 faiz idisə bunu artırın. Nəzər alın, əməkdaşlar. Buyurun. 50 xalda... 2 aşıq qalıb da deyəsən, hə? Bəli, yox, kimə istəsəz xal verə bilərsiniz, 2 aşıq var. Biri Elcan Tovuzludur, biri də akşi şəkilidir. Yəni, kimə istəsəz səs verə bilərsiniz, istər aşıqlarımıza, istərsə müğənnilərimiz, o sizin öz işinizdir. Nə deyəsən, gözünü yeyim, yoxsa... Siz inanın, Cavanşir müəllim, üzr istəyirəm, qadarım yarım deyək. Siz inanın bizə, dəyəri tamaşaçılar, vallah, billah. Biz heç birimizdən xəbərsiz, yəni sən ona xal ver, mən ona xal, tövbə, tövbə, ay tövbə, belə şey yox. Namiq müəllim də heç vaxt belə işlərə qarışmır. Heç bir zaman. Yalnız münsiflərin öz fikridir, öz müneynəsidir, kimi xal verə bilər. Bəli, hər zaman, çünki münsifin əgər, münsifə desən ki, filan kəsə xal ver, onda da münsifin sən hüququnu əlindən almış olursan, heç bir zaman. Sizin seçimiz elə gözəldir ki, adam indi 50 xalı... 5 yeri də bölə bilər adam, 4 yeri, ancaq ki, olmur da. Hər birinin istədiyim uşaqlardır, hər birinə uğurlar arzulayıram. Ay sonu da mən əvvəldən Məleykə Əsədovamızdır. Yekunlaşdır, 50 xal. Şehir deyənlərin ikisi də gözəl bağlarımızdır bizim. İkisi də məni köyrətdir, bir Ulu Öndər haqqında, bir də Türkiyə haqqında, Türk xalqı haqqında, Türk dilli xalqlar haqqında. Ancaq... Şəki ləhcəsi tamamilə başqa bir şeydir. Şəki də daşıqı nif etməyə biraz... Yox, özü qəşək deyir. Deyirsən gözünü yiyim, deyir mən də sənin gözünü yiyim. Yəni sən mənim gözümü yiyirsən kör qalacaq, mən də sənin gözünü yiyirsən, sən də kör. 50 xal sənə ver. 50 xal akşi şəkilə gəldi. Təşəkkür. Təşəkkür. Səslərə stop. Stop.
Stop. Deməli, əziz dostlar, birinci həftə, birinci günü bizdə profilaktikadır, əziz iştirakçılar. Birinci günü yox, cümə axşamı günü. Gələn həftə, cümə axşamı günü çox hörmətli münsiflərimiz, dəyərli sənətkarlarımız olacaq. Bizim birinci gün profilaktik olduğu üçün cümə axşamı olacaq bizim verişimiz, sənin ulduzun yarışmamız. Bəli, dördüncü günü, bəli. Deməli, 100 xal gəldi Səmira Səma, 50 xal gəldi Rəylə xanımla bizim Aysun balamıza. Cavanşir müəllimdən 50 xal gəldi. Aşıq, Akşin, Aşıq yox, o saz ifaçısı, Aşıq Elcandır, o saz ifaçısıdır, ona 50 xal ona gəldi, 100 xal Sabir, 50 xal Sabir Əliyevdən, 50 xal da Temir Əbdən gəldi, Samirə Səma, bəli. Beləliklə, gələn həftənin düetçiləri kimlərdir? Verişdən çıxandan sonra vurun, səslərinizi vurun, gözləməyin efiri. Gümanə Mərdiyeva, Humay Kəlbiyeva, Xəyam Qasımzadə, Xəyam Qasımzadə, və Hikmət Aqstafalı. Bu dörd iştirakçı yarışmadır da hamısı heç kəs sifət eləməsin mənə. Çünki hamı çıxmalıdır düelə. Çünki bu yarışmadır. Elə burada, elə gəlin burada oxuyum, çıxım gedim. Elə şey yoxdur. Yəni siz gələn həftən düelçilərsiniz. Və həftəmizin lideri, yenə lideri qorudu, saxladı. Yusuf Ağdamlı və Mirhəsən Ağzəbədli. Hər ikinizi təbrik edirəm. Lidersiz, lideri qorudu, saxladınız. Gözəl. Beləliklə, yarışmamızı kim tərk edir? Kim tərk edirsə gəlsin ekrana. Çünki da mən güzəşt edə bilmirəm. Bunu mən sizə də dedim. Çünki bir dəfə hərə şans verirəm, iki dəfə şans verirəm. Da hər dəfə bu olmuş ki, bu SMS yarışmasıdır. Beləliklə, Samira Səma 34%. Sonra Elcan Tovuzlu 33%. Akşin şəkili 26%. Aysun isə 7%. Əslində, Akşin, sən də gedirsən, ha, biləsən, 2 nəfər orada qalmalıdır. Amma sənə mən şans verirəm, niyə? Çünki sən Şəkidənsən, orada saz yoxdur. Ona görə sən istəyirəm ki, sənə dəstək olurum. Və bizim qızımız, Aysun, sən yaqın ki, məndən inciməzsən. Çünki SMS-in sənin bu qədər gəldin, tanıdın. Yaxşı, sənə bir daha şans verdim. Sənin əlindəki, gəl bura, sənin bu geyimin var, ha. Sənin bu geyiminə görə səbirdə şans verdim. Çünki...